Selam Enzi Televide, her vaxtınız xeyir olsun. Bugün sizinle Kentin Students Forums'a bakıyoruz, yani devam edici zaman formalarına bakırıq. Yani vaxt edilmadan başlayıq. Okey, birinci başlayırıq. Present Kentin Students Forums, yani indiki devam edici zaman. İndiki devam edici zaman nədir ve necə düzeldi? İndiki devam edici zaman düzeldirken bizim bu emizer var idi, bizim bu to be. Baxın, bu emizer to be demektir. Bizim bu to be'nin üzerine feylerin ing'li formalarını gəldik. Baxın, misal üçün, I am working, ne bileyim, you are working, we are working və yaxud playing deyirəm. Deyək ki, we are playing, he is playing, nə bilim, they are playing. Bu şəkildə bunları düzəldirik. Sualların düzəldən zaman bu kəntin zamanların. Bu əmizar var, bu əmizarları keçdirik bizim mübtədədən əvvələ. Misal üçün, are you working, is she working, is it working, are we working və yaxud playing yazmışdıq. Elə playing deyək. Misal üçün, are you playing, nə bilim, are they playing, bu şəkildə. İnkararında isə, bizim bu emizar var idi ama bunlardan sonra bir not istifadə edirik. Misal üçün deyirəm ki biz oynamırıq. O ki sən oynamırsan yazıq. You aren't playing. Ne bileyim. I am not working. Bu şəkildə de bunların inkarını düzəldirik. Gəlin görə bunu ne zaman istifadə edirik? Baxın, danışıq zamanı baş verən hal-hazırda göz qabağını davam edən hərəkətləri bildirir. Yəni, biz hal-hazırda baş verən, davam edən bir şey haqqında danışırıqsa, onu işlədən zaman present continuous-dan istifadə edirik. Present simple ilə present continuous-un tərcümələri Azərbaycanda eynidir. İkisi də hal-hazırda. Misal üçün, I studied-də mən təhsil alıram, oxuyuram deməkdir. I am studying-də mən təhsil alıram, oxuyuram deməkdir. Sadəcə işlənmə yerinə görə ingilisində bunlar fərqlənirlər. Yəni, hadisə hal-hazırda baş verirsə, onu işlədən zaman bu present continuous-dan istifadə edirik. Yəni, ing-li formadan istifadə edəcəyik. İndi bunu deyib. Misal ki, don't enter the room. Otağa girmə, the students are doing exercise. Tələbələr çalışma edirlər. Bədir, otağa girmə. Hal-hazırda deyir də, yəni, hal-hazırda otağa girmə. Deyir, tələbələr çalışma edirlər, dərs edirlər. Və yaxud ki, I am learning Spanish at present. At present, yəni hal-hazırda, indi. Deyir, mən İspan dili öyrənirəm. Bu belə. Sonra yaxın gələcəyə planlaşdırılmış iş yaxud hərəkətləri bildirmək üçün. Baxın, misal üçün, tonight, tomorrow. Yəni, bizim gələcək zaman var idi. Gəl, bunları yazıq bura, baxın. Tonight, tomorrow. This nə olan zaman sözləri. Misal üçün, this night demeyik. Misal üçün, this evening, nə bilim, this week. Baxın, bu this nə olan zaman sözləri. This year. Sonra, this-dən əlavə, next-dən olanlar. Next year, next month və yaxud next week. Və bu tipli zaman sözlərini istifadə edirik. Yəni, gələcək zamanın sinonim kimi biz bu present continuous-dan istifadə edə bilərik. Yəni, bura deyər ki, baxın, we are going tomorrow, sabah gedirik. Bir də bizim gələcək zamanımız var, to be going to ilə düzələn. Və to be going to ilə düzəlir o. Yəni, gələcək zamandır yenə. Misal üçün deyirəm ki, ben buradan yazım, boşluqdan. Misal üçün deyirəm ki, I am going to stay. Və burada going var, bu getmək mənasında deyil. Bu to be going to-dur, yuxarıda yazdığım. Və bu, bu acaq-əcək şəkilçidir. Azərbaycanda var idi, qəti gələcək, qeyri qəti gələcək zaman filan. Və bu da o tiplidir, acaq-əcək şəkilçidir. Yəni deyir ki, I am going to stay. Qalacağam, gördünüz. Və yaxud deyirəm ki, you are going to leave. Sən tərk edəcəksən. Gördünüz bu şəkildə. Yəni, bunun yerinə biz, bu gələcək zamanın yerinə biz, bizim present continuous istifadə edə bilərik. Yəni, I am going to stay yerinə mən, I am staying istifadə edə bilərəm. Misal, deyirəm ki, I am going to stay here, nə bilim, next week, gələn həftə burada qalacam. Deyim ki, I am staying here next week. Gələn həftə burada qalıram. Yəni, bu, görürsünüz ki, bu uzundur. Bunun yerinə bundan da istifadə edə bilərsiniz. Yəni, səhv deyil. Və yaxud burada. Deyirəm ki, yəni, qələmi rəngini dəyişim. You are leaving. Sən çıxırsan, tərk edirsən. Gördünüz, bir-birini yerinə istifadə edə bilərik bunları. Bu belə. Hə, bir də ən çox baxın elə bu feillərdən istifadə edirik. Come, to, stay, leave, start, learn. Bunlardan istifadə olunur. Sonra bizim bu look, listen, be quiet, be quick. Bu tipli sözlərlə də
biz can't istifadə edirik. Çünki hal-hazırda baş verən bir şeydir. Misal üçün deyirəm ki, look, somebody is coming. Bax, kimsə gəlir. Yəni hal-hazırda bax da başa düşdünüz. Yəni hal-hazır deyirəm ki, bax, kimsə gəlir indi. Və yaxud be quiet. Deyirəm sakit ol. She is sleeping. Sakit ol, o yatır. Yəni hal-hazırda. Bir də bizim, baxın, buradakı bu feilləri əzbərləyirsiniz. Bu feilləri biz continuous zamanda istifadə etməyəcəyik. Bunlar həmişə simple zamanda olur. Və bunları əzbərləsəz yaxşı olar. Sonra bizim to sing feili. Bu iki cür olur. Yəni həm ing qəbul edir, həm ing qəbul eləmir. Sing əgər inanmaq, zənn etmək mənasında istifadə olunursa, ing ilə işlənmir. Yəni sadə zamanda olur. Bu inanmaq mənasında da bu believe ilə sinonim olur. Bizim believe ilə sinonim ola bilir. Believed, considered. Və bunların sinonim kimi istifadə edə bilirik. Amma düşünmək mənasını bildirəndə o zaman davam edici zamanda işlənə bilər. Məsələn, deyim ki, what do you think? Who is right? Yəni, nə düşünürsən? Kim düzgündür? Və yaxud, what do you believe de deyə bilərəm burada. Bir de deyir ki, amma, I am thinking of learning a new language. Yeni dil öyrənmək barədə düşünürəm. Gördünüz, burada da düşünmək mənasındadır. Ona görə, ing-ni istifadə edə bilir. Yəni, kəntif zamanda istifadə edə bilirik. Sonra, bizim to have feili, bunda həm ing-li forması var, həm ing-siz forması var. ING-li forması o zaman işlənir ki, bizim bu have-lə işləyən ifadələrimiz var. Ha. Misal üçün, have breakfast, nə bilim, have dinner, have a good time, have a chat. Bu tipli ifadələr ING ilə işlənir. Amma have özü var olmaq, malik olmaq mənası bildirəndə ING-in istifadə olunmur. Misal üçün, we have a house. Bizim bir evimiz var in Georgia. Gürcüstanda bizim bir evimiz var. Yəni, burada var mənasını bildirdiyinə görə ING qəbul eləmir. Bir de deyir ki, she is having a good time in Rustavi. Deyir o, Rustavi'de yaxşı vaxt keçirdir. Burada have a good time, yaxşı vaxt var mənasında deyil, yaxşı vaxt keçirdir mənasındadır. Ona görə ing ilə işlənə bilir burada. Bu belə. Sonra bizim tutsi görmək mənasında davam edici zamanda işləmir. Yəni, deyə bilmərəm ki, are you seeing this boy, misal üçün. O oğlanı, bu oğlanı görürsən və yaxud are you seeing this mountains, bu dağları görürsən, bu tipi suallar verə bilmərik. Amma see, görüşmək, getmək mənası bildirəndə ing-dən istifadə olunur. Misal üçün, I am seeing the manager now. Deyir, indi menedjerlə görüşürəm. Və yaxud deyir ki, I am seeing the doctor now. Yəni, indi həkimə gedirəm, həkimə görünürəm. Bu mənalara gəlir. Sonra bizim to feel və də to look. Bu həm ing-dən işlənir, həm ing-siz işlənir. İkisinin də mənaları eynidir. Yəni, eyni mənaya gəlib çıxır. Sonra bizim bunu kəntif zaman göstəricilər bunlardır. Baxın, now, indi, nowadays, indilərdə, just now, indicə, right now, təzəcə, at present, at the moment, still. Bunlar bu kəntifüsün zaman formalarıdır. Sonra bizdə var past kəntifüs. Past kəntifüs də keçmiş davam edici deməkdir. Present kəntifüs də əmizardan istifadə edirdik. Past kəntifüs də was were-dən istifadə edəcək. Was were də bizim mutabinin keçmiş zaman formasıdır. Was və were. Və bunda üzərinə feylərin ing-li formasını gəlir. Misal üçün, I was working, she was working, nə bilim, coming deyə bilərik hətdə. They were coming. Bu, amma bizim bu simple var idi, keçmiş simple, yəni past simple, belə deyim. Ondan fərqi tərcümələrindədir və də işlənmə yerindədir. Misal üçün, deyirəm ki, I was working. Bax, bu olur, işləyirdim. Bax, bu işləyirdim olur. Amma desəm ki, bax, I worked. Bu işlədim deməkdir. Gördünüz? Yəni, Azərbaycan dilində biz istifadə edirik. Getdim, gəldim, yazdım, oxudum. Bunlar past simple ingiliscəsində. Amma bir də deyirəm ki, yazırdım, oxuyurdum, gedirdim, gəlirdim. Bunlar amma past continuous sayılır. Past continuous da sualın düzəldəndə was were-i keçidirik mübtədədən əvvələ. Misal üçün, was I working, was it working, were you we working, nə yap və yaxud were they playing? Onlar oynayırdılar bu şəkildə. İnkarlarında da bu was were-dən sonra bir dənə not istifadə edir. I was not working, it was not working, you were not working. Bu şəkildə inkarlarını düzəldir. İndi gəlin görək, nə zaman işləmir bunlar. Və deyir ki, keçmişdə müəyyən vaxtda baş verən hərəkəti bildirmək üçün. Və keçmiş zamandan əlavə, bu zamanı işlədəndə biz keçmiş zamandan əlavə orada dəqiq bir zaman verməliyik. Misalən, təkcə yesterday, nə bilim, last week deməklə bu zamanı düzəldə bilmərəm. Burada dəqiq bir zaman verməliyim. Baxın,
They were playing guitar at the time the day before yesterday. Gördünüz. Ya dünenden bir gün evvel onlar gitara da ifa edirdiler. Gördünüz. Bu şekilde. Veyahut diyelim ki I was doing. Kapını sileyim. Buradan aşağısına yazın. Was doing yazmıyor. Studying yazıyor. Sen daha düzgün ol. I was studying at 5 o'clock yesterday. Gördünüz. Dünen saat 5'te ben ders okuyordum. Bu şekilde. Sonra bak geçmiş sade zaman forması, geçmiş devam edici zaman forması ile ifade eden başka bir hareketle. Bu zaman biz when'den ve while'dan istifade edildik. When bizim dilde babu when. Azerbaycan dilinde. Anda ende şekilçisidir. While erken şekilçisidir bizim dilde. Bakın geçmiş devam edici zaman while as geçmiş devam edici zaman. Yani bu şekilde. While'dan sonra hemşe bizde devam edici zaman gelecek. Bak, I was doing my homework while veya as my mother was cooking in the kitchen. Deyir ki, anam mətbəxtə yemək bişirərkən mən tapşırıqlarımı edirdim. Sonra while'dan sonra keçmiş devam edici zaman, sonra keçmiş sadə zaman. Üzür istəyirəm. While we were having tea, deyir biz çay içərkən, the telephone rang. Telefon zəng çaldı. Gördünüz, while'dan sonra devam edici zaman geldi. Sonra bak keçmiş devam edici when keçmiş sadə. When'dan sonra burada təkli sadələr yazıb ama when'dan sonra devam edici de gələ bilər. There we were having tea when the telephone rang. Ve telefon zəng çalanda. Ben bunlar qabağından yazım. Biz çay içərkən. Burada da deyir ki ne deyir? Telefon zəng çalanda. Deyən telefon zəng çalanda biz çay içirdik. Gördünüz bu şəkildə bunlar istifadə edirik. İndi bu past kəntin zaman sözləri nələrdir? Bax bunlardır. At 2 o'clock yesterday, at the time yesterday, the whole day, all day, all day long, from neçədən neçəyə, from till. Bu şəkildə zaman sözlərini istifadə edirik. Sonra bizdə var burada present perfect continuous tense forms. Present perfect continuous tense forms nədir? İndi gəlin ona baxaq. Keçən və biz present perfect-dən danışdıq ki, have-dən has-dən sonra fiilin ing forması gəlir. İndi amma bunu düzəldərkən have-dən has-dən sonra been gələcək, been. Bir de fiillerin ing forması. I have been working, it has been working, we have been working. Suallarda yine have has-ı əvvəl atırıq. Has she been working, gördünüz? Veyahut have we been working. İnkar halinde de bu. Have'den sonra, has'den sonra not yazırıq. I have not been working, she has not been working, they have not been working. Bu şekilde de inkarın düzeldi. İndi bunu ne zaman istifade edirik? Baxın, bu zaman forması keçmişte başlanmış hal-hazırda devam edir. Yani keçmişten başlayıp indiye kadar devam edir. O hareketlerde istifade edirik. Ve bir de bu perfect continuous'da biz for'dan filan istifade edecek. Ve since'den istifade edecek. Geçen for nesnesi demişti ki, since'den sonra hemşire keçmiş zaman gelmeli. Yani bu testlerde size ya bu düşür. Yani bunu sade formasında ikisini bir yerde normalde vermirler. Çünkü en manaya gelir çıkır. Yani imtihanda düşse, eğer o bir sade forması olmasa, bunu düzgün varyant olarak götürebilirsiniz. Sualını düzeldiğinde how long'dan istifade edecek. Bakın, devam edici zaman forması olmayan fiiller bu zaman formasını işledilmiş. Sonra bir de the past perfect continuous tense forms. Yani bu geçmiş bitmiş devam edici zaman formasıdır. Bu çok da istifade olunur. Testlerde falan da az düşür. Bunu da düz herhalde biz had'den sonra been yazarız. Bir de fiillerin ing'li formasını istifade edirik. I had been working, we had been playing, they had been coming. Bu şekilde. Sual da verende had evvel de deyirəm. Had you been working, had she been working. Bu şekilde. İnkarında had'den sonra not deyirəm. I had not been working, we had not been working. Bu şekilde bunların inkarını düzeltirəm. Gel göre bu ne zaman istenir? Baxın, keçmiş devam edib bitmiş zaman forması keçmişdə müəyyən bir vaxtdan və yaxud digər hərəkətdən əvvəl başlamış və o vaxta qədər davam edib bitmiş və yaxud davam etməkdə olan hərəkətləri bildirir. Və adətən past simple zamanla uzlaşır. But we had been walking in the park for 2 hours when we met our friends.
Baxın, biz dostlarımızla rastlaşanda 2 saat parkda gəzişirdik. Yəni bunun simple-dan çox da bir fərqi yoxdur. Yəni dediyim kimi, bunların kəntin üstləri ilə bunların simple-ları hər saat sualda eyni yerdə düşmür. Sonra keçirik baxım sequence of tense, zaman uzlaşmaları. Görək hansı zamandan hansı zaman uzlaşır. İndi gəlin baxaq. Present simple, future simple. Və şərt bu zaman budaq cümlələrində. Bu if-di, when-di, till-di, until-di, before-di, after-di, as soon-as-di. Və bağlayıcılarından sonra present simple. Bu zaman baş cümlədə future simple gələcək. Bu keçən dərs keçmiş deyək sizə. Və misal üçün, bunlardan sonra indiki zaman gəlir. Digər tərəfdə gələcək zaman gəlir. Bu şəkildə yəni. İndiki gələcək zaman. Sonra past simple, past continuous. When və while bağlayıcılarını işlənənlər. Bak, we were having tea when the telephone rang. Deyir, telefon zəng çalanda biz çay içirdik. Və yaxud, while I was doing my homework, ev tapşırığımı edərkən, somebody knocked the door. Kimsə qapını döydü. Gördünüz, past simple, past continuous. Sonra, past simple, future simple in the past. He promised he would return the book in time. Bu if-lə olan idi. Sizə demişdim, kesinlikle if-dən sonra past simple gələndə, bak, if-dən sonra past simple gələndə. Digər cümlədə would və yaxud should olur. Bir də fiilin özü. Bax budur. Past simple veribdir. İkinci tərəfdə də would-la veribdir. Və yaxud if I had time, I should visit you. Vaxtım olsaydı səni baş çəkərdim. Bax gördünüz, bu şəkildə istifadə olunur. Sonra present perfect, since, past simple. Demişdik ki, since-dən sonra past simple istifadə edirik biz. We haven't met Tom since we left the school. Deyir, biz Tom'la görüşməmişik məktəbi tərk edəndən bəri. Sonra, baxın, təbiət və cəmiyyətdə ümumi həqiqət olaraq baş verən hadisələr present simple zamanda işlənir. Bilirik, kesin sizə demişdim, bizim hamımıza məlum olan hərəkətlər. Bunların hamısı simple-da istifadə olunur. Misal üçün, the sun rises in the east, the water boils at 100 degrees Celsius. Bu şəkildə. Sonra, keçmişdə bu ardıcıl paralel zamanda baş verən hərəkətlər past simple-da istifadə olunur. Bunu da demişdik. Sonra bu hərəkətin icra vaxtı dəqiq formada göstərilirsə biz simple-dan istifadə edirik. Sonra bizim bu keçmiş simple var, past simple. Bundan əvvəl baş vermiş hərəkəti bilirəndə biz past perfect-dən istifadə edirik. Və bu zaman cümlədə bəzən burada yazılır when, before, after, hardly və yaxud hardly when kimi ifadələr işlənir və yaxud no sooner, nəsə then. Bağlayıcılardan istifadə olunur. When I came home, my sister had already done her homework. Mən evə gələndə bacım tapşıqlarını artıq etmişdi. Yəni, bacım tapşıqları etməsi mənim evə getməyimdən əvvəl olub. Yəni, evə çatmağımdan əvvəl olub. Bu şəkildə. Və yaxud deyir, we had reached the student stadium before the rain began. Yağış yağmazdan əvvəl, yaxud yağış yağmağa başlamazdan əvvəl biz stadiuma gəldik. Çatdıq və yaxud. Sonra, əgər cümlədə, baxın, zaman zərfləri varsa, onda uzlaşma pozula bilər. I couldn't speak Spanish last year. Deyir, keçən il, gördünüz, keçən il verib burada, zaman zərfidir. İspanca danışa bilmirdim, but I can speak but now, indi. Amma indi danışa bilirəm. Gördünüz, keçmiş indiki zaman. Yəni, zaman söz verdiyinə görə uzlaşma pozula bilir. Sonra, baxın, tamamlıq budaq cümləsində baş cümlə indiki zamanda verilərsə, uzlaşma pozula bilər. Yəni, budaq cümlədə istənilən zaman gələ bilər. Ama misal üçün, I want to know when she will come. Deyir, onun nə zaman gələcəyini bilmək istəyirəm. I want to know when she comes. Nə zaman gəldiyini, when she came, nə vaxt gəldiyini, bunlardan istifadə edin. Bunlar da zaman sözlərdir bizim zamanlarım. Bunları dedik bayaq, özün üçün də yenə oxuyarsınız. Sonra da bunlar da yenə zaman sözləridir, bunlar da zaman sözləridir. Burada bizim bu zamanların uzlaşmasını filan qısa formada göstəribdir. Uzlaşma deməyir, yəni zamanların düzəldilməsini göstəribdir. Bunu da özünüz üçün oxuya bilərsiniz. Yəni dərsimiz bu qədər. Bunun toplanan testlərinə filan baxarsınız. İnşallah onunla izahlarını çəkib göndərəcəm sizə. Özünüzə yaxşı baxın, sağ olun.